Sən heç ömründə ilk dəfə xoşbəxt olmağa cəhd göstərib, həmin andaca bədbəxt olan insan gördünmü, dost? Mən gördüm. O isti havada boynuna şərf bağlayıb, soyuq havada nənəm demişkən, yalın qatar küçüyə çıxar. Süfrədən qalxıb yan otağa keçənə qədər yenidən acdığını hiss edər. Telefon əvəzinə qulağına televizorun pultunu tutar. Bayaqdan telefonla danışdığı halda xəttin o başındakı adama telefonumu axtarıram, tapa bilmirəm deyər. Göz bəbəklərinin yenidən bərəldiyini hiss edər, tez-tez əynində nə geyim olduğunu unudar, güləndə ağlamağı, ağlayanda gülməyi tutar. Fevral sözünü sevsə də, nədənsə ən ağır zərbələri fevralda alar. Az öncə arzuladığını bir saat sonra görməkdən boyun qaçırar. Yenidən səhərlərini sinəsində oturub dimdik üzünə baxan iblislə açar. Başının altında qolunun keyləşdiyini duysa da, tənbəlliyindən qolunu çəkməz. Kiprikləri gözlərinə ağırlıq edər. Saatlarca uzanıb dincəlməkdən yorular, tələsik bir təhər geyinib çölə çıxar və özünə sual verər. Hara gedirsən, ay adam, hara? Adamsa sükutla cavab verər. Yer üzündə hər şeyin bir sonu var. Tələsmə.